İndi isə daha ətraflı. Azərbaycan İstiqlal Müzeyinin təşkilatçılığı ilə Qəhrəmanlar Can Verir Yurdu Yaşatmaq üçün adlı layihə çərçivəsində növbəti tədbir təşkil olunub. Müqəddəs Andım adlı sərgi 44 günlük vətən müharibəsi zamanı vətənin bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərin əziz xatirəsinə həsr edilib. Zəfərlə başa çatan 44 günlük vətən müharibəsindən artıq 3 il ötür. Şanlı qələbənin xalqın yaddaşına əbədi həkk edən, canından keçən Azərbaycan əskərinin ruhu isə hər zaman anılır, böyük ehtiramla xatırlanır. Qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün layihəsi də məhz qəhrəman yiğidlərimiz haqqında daha ətraflı məlumat vermək, gələcək nəslin vətənpərvər ruhda böyüməsi kimi əhəmiyyətli missiyaya xidmət edir. Layihə çərçivəsində bu dəfə Müqəddəs Andım adlı sərgi tədbir təşkil edildi. Sərgidə Azərbaycan ordusunun hərbiçilərinin göstərdiyi şücaəti özündə əks etdirən müxtəlif eksponatlar nümayiş edildi. Sərgi çərçivəsində 10 şəhidin 100-dən artıq əşyası təqdim olundu. Nə qədər ağrılı, acılı olsa da mənim həyatım, amma oğlumla fəxr edirəm. Yəni, bugün Soqovşanın alınan günü Eyşənin də böyük bir qatqısı olub. Balalarımızın burada əşyaları, yəni şəkilləri, videoları, video yazıları, səsləri qorunur. Sərgidə qeyd edildi ki, vətən torpaqlarının işğaldan azad olunmasında xidmət göstərmiş qəhrəmanlarımız və onların ailələri daim dövlətin diqqət və qayğısı ilə əhatə olunur. Şəhidlərimizin xatirəsi daim uca tutulur. Onların təbliğ olunması üçün müxtəlif addımlar atılır. Bugün mənim oğlum şəhid olduğu və başqa şəhidlərimizin şəhid olduğu torpaqlar hamısı azad olub. Ağdərə azad olub. Mənim oğlum o istiqamətdə şəhid olub. Mən hamıya bir daha göz aydınlığı verirəm. Sonra da arzum budur ki, mən bizim uşaqlarımızın şəhid olduğu torpaqları biz də ziyarətə gedək. İstiqlal Muzeyində təşkil olunan Müqəddəs Andım sərgisi oktyabrın 10-na kimi davam edəcək. Qeyd edək ki, hər həftə ekspozisiyalar mütəmadi dəyişdirilərək digər şəhidlərin əşyaları ilə əvəz olunacaq. Layihə çərçivəsində nümayiş olunan eksponatlar şəhidlərimizin şəxsi əşyalarının Zəfər Muzeyinin fonlarına toplanmasına da yardımcı olur. Həmidə xanım Ağayeva, Elvin Qəhrəmanov, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri. Ötən əsrin ortalarında yaşanmış görkəmli incəsənət nümayəndələrinin sənət əsərləri, eləcə də dövrümüzün fırçostalarının əl işlərini görmək istəyənlər yolunu müzey mərkəzindən sala bilərlər. Sərgi qaleriyasında Yurduma Sülh adlı yeni ekspozisiya açılıb. Əməkdaşlarımız da sərgi ilə tanış olublar. Sujetimiz var. Muzey mərkəzində sülhə səsləyən yeni sərgi açılıb. Yurduma Sülh adlı sərgi ərazi bütövlüyümüzün bərpası və böyük qayıdışa həsr olunub. Dinç, sakit və firavan Azərbaycan. Əsərlərə baxanda bunu görmək mümkündür. Sərgidə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin Dövlət Rəsim Qaleriyasının fondundan qorunan tanınmış rəssamlarımızın əsərləri nümayiş olunur. Burada qeyd etmək istəyirəm ki, burada nümayiş olunan əsərlər ötən əsrin ortalarında fəaliyyət göstərmiş rəssamlarla yanaşı, günümüzdə fəaliyyət göstərən rəssamların da əsərləri ekspozisiyada yer alıb. Səttar Bəhlulzadənin Nardaran, Qəçrəş, Tahir Salahovun Ana, Alagöz Salahovanın Natürmort, Toğrul Nərmanbəyovun Bolluq triptixi, Heykəltaraş Mübariz Əmir Aslanovun İpək yolu və digər əl işləri ekspozisiyanın birinci zalını bəzəyir. Böyük qayıdışa həsr olunan sərgidə ən maraqlı eksponatlardan biri də Toğrul Nərmanbəyovun müəllifi olduğu Çiçəklənən Diyardır. Azərbaycan artıq Qarabağı geri aldıqdan sonra yenidən çiçəklənir. Sərginin ikinci zalında həmçinin Mikayıl Abdullayev, Kamal Əhməd, Zakir Hüseynov, Ucal Haqverdiyev kimi rəssamların rənglər dünyasının sehrinə düşürsən. Üçüncü zalda Azərbaycanın tanınmış rəssamlarından Nadir Qasımov, Tofiq Ağababayev, Kamil Nəcəfzadə, Rafael Abbasov kimi rəssamların neft mövzusunda, neft daşları, neftçilərə və Xəzər dənizinə həsr olunmuş lirik romantik əsərləri nümayiş olunur. Dalğalar, sahil, qayalar, qağayılar. İnsan sanki dənizin uçsuz-bucaqsız ənginliyində itir. Əlbəttə ki, ləpələrin fonunda neftçiləri görməmək qeyri-mümkündür. Qazma qurğuları, neft ölkəsinin cəsur insanları da sənət ustalarının əsas qəhrəmanlarıdır. Toğrul Sadıqzadənin Fırtına quşu haqqında nəğmə əsərində bu çətin peşədə insanın təbiətə qarşı mübarizəsi əks olunub.
Ekspozisiyada 50'dən çox rəngkarlıq, 17 qrafika və 12 heykəltaraşlıq nümunəsi təqdim olunur. Əsərlərin hər biri isə həyatın müxtəlif sahələrinə yaradıcı insanların baxışını özündə əks etdirir. Xoşbəxtlik və ümid axtarışında olanlar isə 4-cü zala baş çəkə bilərlər. Burada onları bahar buludları, dəniz kənarında ev, payız mənzərəsi və digər tablolar qarşılayır. Xoş abuhava İrina Eldarovanın rekviyemi ilə kədərə bürünür. Bu tablo Vətən müharibəsi şəhidlərinin xatirəsinə ithaf olunub. Sərginin sonuncu zalında isə ziyarətçiləri qrafik əsərlər gözləyir. Bu sənət nümunələrinin əksəriyyəti Maral Rəhmanzadənin Neftdaşları silsiləsinə aiddir. Ekspozisiyada Vasif Ağayev, Fərhad İsmayılov və digər rəssamların əl işləri də nümayiş olunur. Sərgi oktyabrın 8-nə kimi ziyarətçilər üçün açıq olacaq. Gülnaz Hacıyeva, Xalid Əliyev, Sevgi Əlizadə, Səbinə Bayramova, Mədəniyyət Xəbərləri. Heydər Əliyev 100, Firavanlığın Memarı adlı sərgi isə Gürcüstanda 10-cu Batumi Qaradəniz Musiqi və İncəsənət Festivalı çərçivəsində keçirilib. Ekspozisiya barədə daha ətraflı Gürcüstan təmsilçimiz Şah İsmail Şəmmədoğlunun video materialından xəbər tutaq. Batumi şəhərində ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan fotosərgi və muğam gecəsi təşkil edilib. Ulu öndərin həyat və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən fotoşəkillərin nümayiş olunduğu sərginin açılış mərasimində müxtəlif dövlət nümayəndələri və rəsmi şəxslər iştirak ediblər. Azərbaycanlı xalqın lideri isə Heydər Əliyev Gürcüstanın böyük dostu, böyük siyasi xadimi olub. O həmçinin Azərbaycan mədəniyyətinin inkişafına böyük töhfələr verib. Həm konsertin, həm də sərginin ərsiyə gəlməsində Heydər Əliyev fondu, Azərbaycanın Mədəniyyət Nazirliyi, Azərbaycanın Gürcüstandakı səfirliyi çox böyük dəstək göstərib. Ulu öndərin həyat və fəaliyyətinin müxtəlif dövrlərini Gürcüstanın sabiq prezidenti Eduard Şevarnadze və dünyanın tanınmış ictimai siyasi, mədəniyyət və incəsənət xadimləri ilə görüşlərini əks etdirən fotolar nümayiş etdirilib. Sevincimiz iki qatdır, çünki hər iki ölkənin tanınmış incəsənət xadimləri Batumidə toplaşıb. Bizim əlaqələrimizin əsası xalqlarımızın böyük liderləri tərəfindən qoyulub. Fikrimcə, bu cür tədbirlər iki tərəfli münasibətlərimizi daha da möhkəmləndirir və əlaqələrin inkişafına xidmət edir. Onuncu Batumi Qaradəniz Musiqi və İncəsənət Festivalı çərçivəsində Azərbaycanın tanınmış incəsənət xadimlərinin müşayiəti ilə keçirilən konsert proqramı da böyük maraqla qarşılanıb. Şah İsmail Şəmmədoğlu, Elnur Vəlizadə, Fəridə İsmailova, Seymur Novruzov, Mədəniyyət Xəbərləri. Azərbaycan Kinematografçılar İttifaqının kino məktəbinin məzunu rejissor Türkan Hüseynin müəllifi olduğu qısa metrajlı sənədli ekran işi Beynəlxalq Film Festivalında iştirak edir. Əməkdaşımız Vüsalə Məmmədzadə istedadlı müəlliflə həm söhbət olub, festival və film haqqında təfərrüatları öyrənib. Dünya premyerasını Almaniyanın Doppleipzig festivalında edən mən hələ də səninlə danışıram qısa metrajlı sənədli filmi Beynəlxalq Sənədli Film Festivalında ən yaxşı beynəlxalq sənədli film kateqoriyasında yarışacaq. Ekran işinin müəllifi gənc rejissor Türkan Hüseyindir. Hər hansısa bir festivalda iştirak etmək bizim mədəniyyətimiz üçün bir yaxşı bir addımdır. Çünki biz orada istədi istəmədi gedəndə bizi orada təqdim eləyəndə rejissor Azərbaycandan rejissor və Azərbaycandan kinonu təmsil edirik biz və ona görə də Azərbaycan kinosunun inkişafı həm də bu aspektdən vacibdir. Qısa metrajlı filmdə rejissor sevgi, təbiət, zaman kimi məfhumlara toxunur. Filmin mövzusu içindən özünə məxsus yeni tərzdə yanaşma da əbəs yerə deyil. Mən müşahidə filmlərini çox sevirəm və insanlarla danışmağı sevirəm. Əslində, bu ilk qısa filmin Papanyında da belə olmuşdu. Burada da mövzu əslində insan axtarış və sevgi ətrafında dönməyə başladı. Çəkiliş prosesi boyu rastlaşdığım insanlar, balıqçı, çoban başladılar öz şəxsi həyatlarını danışmağa mənə, öz şəxsi təcrübələrini və sevgi olan münasibətlərini və mən filmi montaj eləyəndə artıq mövzu bunun ətrafında dönməyə başladı və belə deyim də bu filmin ideyası filmin montaj prosesində yarandı. Doppleipzig festivalı Almanya'nın ən böyük, Avropanın isə ikinci ən böyük sənədli film festivalıdır. Gənc rejissora iştirak etdiyi festivalda uğurlar arzu edir, gələcək yaradıcılığında nailiyyətlər diləyirik. Müsahibə Məmmədzadə, Kamran İsayev,
Cavid İsmail, Mədəniyyət Xəbərləri. Azərbaycan Kinematoqrafçılar İttifaqının üzvü Bakı Bələdiyyə Teatrının aparıcı aktyoru İlqar Musayev Rusiyada seriala çəkilib. Çəkilişləri yekunlaşan Sevginin Təzadları adlı serial artıq Rusiya 1 telekanalında yayımlanır. Aktyorla həm söhbət olan əməkdaşımız Vüsalə Məhmədzadənin reportajına baxaq. Sevginin Təzadları melodram və psixoloji dram janrında olan serialın çəkilişləri Moskvada və Türkiyənin Fətiyə, Antalya və Dalaman şəhərlərində aparılıb. Maraqla baxılan çox serialı ekran içində Azərbaycanlı aktyor da iştirak edir. Bakı Bələdiyyə Teatrının aparıcı aktyoru olan İlqar Musayev serialda ailəsində ciddi problemləri olan Volkan obrazını canlandırır. Film çox uğurlu qarşılandı. Yəni, antagonist, mənfi obraz deyim, bu üslubda yazılmış personaj filmin oyun təsiri altında zaman-zaman artıq bir çox şeylər dəyişdi. Hər birimizin gerçək həyatda öz gerçəklərimiz, haqqımız var. Hər kəs də özünü yaxşı insan bilir, müsbət qəhrəman bilir. Çalışdım ki, mən də orada bir peşəkar iş göstərim. Məzmun kaskadyorların hazırladığı Türklar rejissor yozumuna görə serial artıq tamaşaçıların böyük marağına səbəb olub. Ekran işi aktyorun növbəti uğurlu beynəlxalq layihələrindən biridir. Bu mənim ilk filmim deyil, ölkədən kənarda çəkildiyim. Gürcüstanda, İranda, Türkiyədə, Rusiyada demək olar ki, biraz çox oldu və bəzi bir çox rus proyektlər oldu ki, ora məxsusdur, amma Afrikada çəkildi, Mərakeşdə, Türkiyədə, başqa Avropa ölkələrində çəkildi. Yasmin serialı vardı, 2013-cü ildə getdi, 64 seriya, orada başrol oynadım. Ondan sonra özləri dəvət aldı, göndərdilər. İçindən seçdim, ən faydalısına razılıq verdim. Aktyor kariyerası ərzində bir-birinin ardınca Jasmin Get insanları ixlas et kimi ekran işlərində də məharətlə çıxış edib və yadda qalan obrazlar yaradıb. Sevginin Təzadları serialında da əsas rollardan birini canlandıran aktyor Marina Mitrofanova, Darya Feklenko, Alexey Nesterenko, Anton Denisenko, Olga Saxanova, Kadır Said Harun kimi həmkarları ilə tərəf müqabilidir. Serialın rejissoru Anatoli Artamonov, ssenari müəllifi Elena Vaxrushova, operatoru isə Roman Burdenyukdur. İlqar Musayev beynəlxalq layihələrdə işləməyin məsuliyyətindən və standartlarından da danışdı. Son bu ya iki çəkildiyim filmlərin ikisində də ingilis dilində idi rollar. İngilis dilində oynadım. Amma bundan əvvəlkində Sergi Yarlanovun filmində orada ümumiyyətlə ərəb dilində çəkildim. Aktyor öz üzərində işləməlidir. Zaman-zaman dünya filmlərindən, dünya aktyorlarından ayaqlaşıb, onların tələbinə uyğun hansısa bir iş ortaya çıxartmaq üçün məhz öz üzərində həm intellektual, həm dil bilmək lazımdır. Aktyor müsahibəsinin sonunda Azərbaycan filminin gələcəyindən də ümidli olduğunu bildirdi. Bizdə çox gözəl potensial var bizim aktyorlarda və inanıram ki, yeni filmlərimiz daha da uğurlu olacaq və beynəlxalq standartlara deyim, əlbəttə bu standartlara heç kim qoymayıb, amma bu standartlar bizim gözümüzdə, tərəzi meyarımızda yaranır, belə deyim. Artıq müqayisə eləməyə başlayırıq. Bizim aktyorlar həqiqətən bu yaxında bizim başqa digər gənc aktyorlarımız da gedib ölkədən kənarda çəkiliblər. Uğurlar arzulayıram, inşallah elə özümün də uğurlarımın davamı olar. Biz də aktyora dəvət aldığı Avropa istehsalı olan növbəti filmdə uğurlar arzulayır və karyerasında nailiyyətlər diləyirik. Vüsalə Məhmədzadə, Kamran İsayev, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Meksikanın paytaxtında maraqlı sərgi açılıb. Arxeoloji qazıntılar zamanı tapılan qədim yerlilərə məxsus nadir artefaktlar, məişət əşyaları tarix sevərlərinin ixtiyarına verilib. Qeyri-adi ekspozisiya ilə sonuncu sujetdə tanış olaq. Mexiko şəhərində olduqca nadir ağac oymalarının təqdim olunduğu sərgi açılıb. Sərgidə Avropalıların Mərkəzi Amerikaya gəlməsindən əvvəlki dövrə aid əşyalar nümayiş olunub. Yaxşı qorunub saxlanılmış, dini məna daşıyan ayin əşyalarının bəziləri sərgidə ilk dəfə təqdim olunub. Artifikatların əksəriyyəti 5 əsr əvvəl qurbanlarla birlikdə dəfn olunub.
Ən son tapılan əşyalar arasında inci oyulmuş maskalar, qədim inanclara görə tanrılara aid olan heykəltaraşlıq nümunələri və silahlar var. Artifikatları qorumaq üçün Meksika paytaxtının mərkəzindəki Templo Mayor muzeyində temperatura xüsusi nəzarət edilir. Muzey ölkənin ən müqəddəs ziyarətgahının qalıqlarının yanında tikilib. Burada təxminən 50 il ərzində qazıntı işləri aparan arxeologlar bir çox möhürlənmiş daş qutularda tapılan yüzlərlə qurban aşkar ediblər. Taxta artifikatların əksəriyyəti dağıdıcı təsirlərə baxmayaraq qənaətbəxş halda saxlanıldığından onları bərpa etmək mümkün olub. Fəridə İsmailova, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Belə, hörmətli tamaşaçılar, bu saatda çatdıracaqlarımız bunlardır. Sağ olun, sağlıqda qalın.